Salam əziz izləyicilərim. Bugün sizə Zabrat 1-də. Zabrat 1-in çox gözəl yerində. Havası təmiz. 2 sot torpağın içində yerləşən 3 otaqlı bu gözəl mənzili sizə təqdim edirəm. Əzizlərim, evimizin qiyməti 48 min manatdır. İmumi 3 otaqdan ibarətdir. Sənəti bələdiyyədir. Buyurun sizlə tanış edin. Gördüyünüz kimi əzizlərim, evin zabonun arasında yeri var. Qəşək qapıda qoyulub. Ev kürsülüdür. Yerdə 10 baş kürsülüdür. Bu evimizin giriş hissəsidir. Burası hanımız yer. Burası evimizin qonaq otağıdır. Bu da ikinci yatağı otağı. Kim alsa Allah xeyir versin.